Bugün Suraxan rayonu 317 nömrəli tam orta məktəbdə şəhidlərin əziz xatirəsinə həsr olunmuş tədbir keçirildi. Tədbirdə məktəbin direktoru, müəllim kollektivi, şagirdlər və şəhid ailələri iştirak ediblər. Tədbirə başlamadan öncə şəhid ailələri ilə birlikdə şəhidlərin adı verilən sinif otaqları ziyarət olundu. Məktəbin təşkilatı işlər üzrə direktor müavini Rəmayə Həziyeva giriş sözü ilə çıxış edərək, qəhrəman şəhidlərimizin 44 günlük vətən müharibəsində göstərdikləri şücaətdən danışdı. Daha sonra şəhidlərin ruhu bir dəqiqəli sükutla yad edilərək Azərbaycan dövlət himni səsləndirildi. Tədbirin bədii hissəsində 317 nömrəli məktəbin şagirdləri üzərində şəhidlərimizin rəsimləri olan köynəklər geyinərək kompozisiyalar göstərdilər. 1995-ci ildə iyulun 9-u rayonun Cəlili kəndində anadan oldu. Həmin kənddə orta təhsil aldı. Orta məktəbi bitirdikdən sonra Tibb Universitetinin hərbi tibb fakültəsinə qəbul oldu. Şəhid anaları övladlarının adlarının anılmasından qürur hissi, fəxarət hissi duyduqlarını söylədilər. Həmidin də arzuları çox idi. Ancaq vətən sevgisi, torpaq sevgisi onların bütün arzularını üstələdi. Onlar öncə vətən, öncə torpaq dedilər. Bugün mən oğluma təşəkkür edirəm. Mənim oğlum mənə ən ali rütbə, ən uca müqəddəs ad verib şəhid anası. Düzdür, evlad itkisi nə qədər də ağır olsa şəhid anası olmaq bir o qədər də qürurludur. Həmid mənə qəhrəman ana adı titulu verdi. Onlar əbədi olaraq bizim qəlbimizdə yaşayacaqlar. Məhəmməd bu məktəbdə oxuyub təhsil olmuşdu. Vətənpərvər ruhda o həmişə tərbiyə alınıb. Evdə də, məktəbdə də. Çünki atası da onun birinci Qarabağ müharibəsinin iştirakçısı. 2 il Ağdərə uğrunda gedən döyüşlərdə iştirak eləmişəm. Oğlum qəhrəmandır. Fəxr edirəm oğlum qəhrəmancasına da şəhid olum. Nə deyim? Döyüşə döyüşə. Allah bütün şəhidlərimizə rəhmət, qazilərimizə də can sağlığı versin. Heç əlimizdən nə gəlir? Səbirdən başqa. Sağ ol. Bugünkü gündə biz şəhid valideynlərə dəvət olduq. 317 nömrəli tam orta məktəbinə. Çox xoş oldu bizə hər sinifin qarşında bizim şəhidlərimizin şəkili. Onlara baxdıqca biz yenə də qürur duyduq, fəxr etdik. Bizim evlatlarımızın davamçıları böyüyür vətənimizdə. Bugün bizim məktəbin keçirdiyi şəhidlərlə bağlı tədbirdə bayrağı daşıdım. Mən fəxr edirəm ki, Azərbaycanlıyam, Qarabağ Azərbaycandır. Bizim eyni zamanda bizim məktəbdən 2 dənə şəhidimiz var. Məhəmməd və Tahir. Allah onları da rəhmət eləsin inşallah. Zəfər ili elan olundu bizim bu ilimiz. Bizim bir müəllim kimi, bir vətəndaş kimi borcumuz idi şəhidlərimizi tanıtmaq. Biz bir layihəyə başladıq ki, hər bir sinif otağına bir şəhidimizin adını verdi. Hal-hazırda orada oxuyan şagird o məktəbi bitirsə belə, yeni bir şagird gələndə illər keçsə belə, o şəhidin adını anacaqlar, o şəhidin adını xatırlayacaqlar. Biləcəklər ki, Qarabağın azadlığında, Azərbaycanın bütövlüyündə bu şəhidimizin rolu var, bu şəhidimiz qan töküb orada.
Şəhidlər yad edildikcə yaşayır. Şəhidlərin ruhuna ehtiram olaraq bu cür tədbirlərin daha çox keçirilməsi diləyilə. Kəmalə Təyərqızı, Çingiz Abdullayev, Səs TV.